Bugün sosyal şebekelerde askerlerimizin Şuşa'nın girişinden olan videosu yayılıp, şanlı ordumuzun askerlerinin videodan göründüğü kimi əhval-ruhiyyəsi möhtəşəmdir. Az qalıb supermarketdə çıxartmağımız. Vladivostokdan Mahir dedim, Portuqaliyadan Leyla Şurbəyova. Вот мы же здесь, Шуша. Который ты хотел видеть. Kanada'dan, ey yok kardeşim biraz kenardan durup tankı zaten hamısını koyup diyorsun. Bu da bizim askerler Naxçıvan batalyonu, bak kardeşlerimiz. Şuya 20 kilometre kalır buradan. Yok biz inşallah... Burası Şuşa'dır. Girəcəkdi. Mərkəzə 20 kilometr qalıb. Bu Naxçıvan batalyonu. Bunlar olanlar hamısı. Ya çubuqla qovur. Çubuqla. Tipovanlar kimi. Düşüklər. Demək Eyüp Kanada, Peterburqda Müslüman əskərlərimiz hamısı sənə salam deyir. Suriyadan Vail əskərlər sənə salam deyir Azərbaycan əskərləri. Buna bax əskərlərimiz gedir. Bunlar hamısı pozisiyadan gəlirlər qabaqdan. Aleyhəm bir qardaşlar. Aleyhəm. Mankestirdən, Cehon. Çox istirdin erməni tankı görmək. Bu da erməni tankı. Oradan bir dərcə Yerevan tankını. Qahirədən, Anar, Misirdən bax sənə nə gətirəm, bala. Erməni tankı gə götür apar. Qazandan Rəşad dostum, qardaşım. Əskərlərimiz sənə salam deyir.